Gözəl və bədheybət. Düzdür. Bu, məşhur çizgi filminin adıdır. Amma növbəti reportajımızda biz çizgi filmindən yox, reallıqdan danışacağıq. Gözələ dönmək arzusu ürəyində qalan 100 ilin bədheybət binasının acı hekayəsini birlikdə izləyək. Bu bina uçur. Göydən daş düşdü. Bu cəmaat hara geçsin? Bunlar hamısı bax İraq olsun burada qalacaqlar. Hər gün başımıza daş düşür. Bir hadisə olsa kim cavab verəcək? Bir damcı qar yağsa buradan bir adam sağ çıxmayacaq. Bura paytaxtın mərkəzi küçələrindən biri Zivərbəy Əhmədbəyev 63-dür. Azərbaycan Xalq Cümhuriyyəti elan olunduqdan sonra Bakı şəhərinin baş memarı, özü də ilk ali təhsilli Azərbaycanlı memarın adını daşıyan küçə bugün uca göydələnləri, göz qamaşdırıcı reklam lövhələri, maşınların susmaq bilməyən siqnalı ilə seçilir. Amma hər gün bu küçədən keçən insanlar, elə bəlkə də siz bilmirsiniz ki, gördüyünüz bu dəmir lövhələrin arxasında uçuq, sökük, istifadə müddətini çoxdan bitirmiş iki mərtəbəli tikili gizlənir. Təz adlı bir mənzərə. Göydələnlərin gözəlliyinin seyrinə mane olan və daha çox xarabaya bənzər bir ev. Zivər bəy Əhmədbəyev küçəsi 63 ünvanında yerləşən binadayıq. Bu bina təxminən 1850-ci illərdə tikilib. Bu binada təxminən 17 ailə yaşayır. Onlar hər səhərini Allaha şükür edərək açırlar, gecəni isə Allaha dua edərək yatırlar ki, səhəri salamat açsınlar. Təəssüf ki, onların yaşadığı bina olduqca qəzalı vəziyyətdədir. Yarı uçmuş tavan, çürümüş taxta pol, xəstəliyə səbəb ola biləcək kif basmış divarlar, rütubət qoxan otaqlar. Sakinlər deyir ki, həyatları hər an təhlükə ilə üz-üzədir. Zamanında bu ərazi Bakı Şəhər İcra Hakimiyyətinin balansından çıxarılaraq tikinti şirkətinin icarəsinə verilib. Burada iki yeni tikili ucaldılmalı idi. Göydələnlərdən biri artıq inşa edilsə də, bu köhnə tikilinin sökülməsi dayandırılıb. Burada yaşayanlar neçə yerə müraciət etsələr də döydükləri qapılar üzlərinə bağlı qalıb. 1960-cı ildən qardaşının bu binada yaşamasını deyən Sevinç Məmmədova bildirir ki, artıq burada yaşamaq mümkün deyil. Səbəbi 2016-cı ildə mənzillərinin tam tökülüb dağılmasıdır. Dekabrın 2-si 5 il olacaq ki, mənim qardaşım buradan məcburi köçdü. Nəyə görə? Sər-sər durdular, çöküb ev. Ev çöküb nədir? Divarlar, bir də indi gedəcəyi çəkərsiz. Hamısı uçub. Yaxşı ki, o günü, o axşamı, o evdə, o otaqda yanı, heç kim yatmayıb. İraq olsun, üzümüz qışa gedir də. Bir dənə, leysan, bir balaca yap. Bunlar hamısı, bax, İraq olsun, burada qalacaqlar. Mümkündür. Hətta icra hakimiyyətdən də gələndə iki nəfər cəmi bura qalxa bildilər. Nə götürə bildik, bildik. Sonra yuxarıdan gəliblər, bütün evimizi aparıblar, bu da qonşular bilirlər. Heç nə qoymayıblar evdə. Mən istəyirəm sizə yanı göstərdim, vəziyyət nə gündədir. Orada neçə ilin yaşamışım? 4 ildir, 5 il olacaq dekabrda. Zəhmət olmasa oranı da çəkək, əsas qəza burada oldu. Baxın, o səma görünür, hər şey dağılıb. İçində nə qalıb, içində nə qalıb. Hər şey, sonra bomjlar gəldilər, apardılar. Yəni, qəzalı vəziyyətə düşdüyünə görə hər şey belə tökülüb, sınıb, tökülüb, dağılıb. Bir saniyənin içində. Bu bina uçur. Bunun bugün uçarsa boça bilmək olmur. Ona görə də mən ikinci evladımı burada itirmək istəmirəm. Ona görə bir şəhid atası kimi mən xahiş edirəm ki, buna əlaqədar təşkilatlar bir əncam çəksinlər. Heç olmasa biz bilək ki, onlar sağ salamat sabaha çıxdılar. 91-ci ildə burada yaşayırıq. Biz bura gələndən elə deyirlər ki, buranı sökəcəyik. Elə gəldi ki, bu şirkət gəldi çıxdı. Dedi ki, 4-cü mərtəbəni tikincə sizi köçürdəcəyik. Bizdən dokument yığdılar bunlar. Bir dəyədə uzatdılar. Gəldi, çıxdı bu vəziyyət. İndi
şirkət deyir ki, mənim imkanım yoxdur. Nə tikməyə, nə sökməyə. Tikmisən, Allah xeyir versin. Cəmaati yerləşdi. Ondan sonra özün bilərsən, torpağı almışsan. Bu cəmaat hara geçsin? Nətər yaşasın? Mümkün deyil yaşamaq. Bunlar da deyir ki, hələn biz fikirləşirik ki, görək orada nə tikəcəyik. Dokumentləri yığdılar bizdən, Allahdılar. Getdilər Baksovetdən, dedilər ki, orada, deyiblər orada. Kim bəs, cəmaat, orada yaşayan cəmaat razıdırlar torpağımı. İndi alıb oturubdu, qoyub satdığa. Heç kim də ala bilmir. Elə bir qiymətə qoyub ki, yaxın gələn də yoxdur. Gələcəkdə hər hansı bir bədbəxt hadisənin qaçılmaz olduğunu anlayan sakinlər imkansızlıq səbəbindən burdan nə digər yerə köçə, nə də kirayəyə çıxa bilirlər. Bu həyətin sakiniyəm, gəlin gəlmişəm bura. Evlər elə gələndən qəzalı vəziyyətdədir. Bilmirəm, neçənci ildə Bakı şəhər idarəsi buranı qəzalı vəziyyət kimi təqdim eləyib, qiymətləndirib, bəli. Yəni, biz heç nə eləyə bilmirik. Keçən il, 2020-ci il, mart ayının 23-də, səhər saat 10-11 radələrində bizim evdən yuxarıda, biz yüngülvari təmir eləmişdik, dəfələrlə mən gedib kiraya qalırdım. Kiraya qalmışam, statistikanın yanında qalmışam, indi hal-hazırda Hövsanda qalıram, kiraya qalıram, bu evdə yaşamaq qeyri-mümkündür. Göydən daş düşdü, Allah eləməsin, bax o oğlumun başına bir ikicə saniyənin söhbəti olardı ki, o düşsə nə olardı? Yağış yağanda oradan elə bilin, şəlalə axır. Dəfələrlə icra hakimiyyətində nümayəndə gəlir, özü girmədi, yanındakı nümayəndəni saldı yoxlamağa. Yəni, mən arzu eləyərdim ki, necə ki siz həyatınızı təhlükəyə atmışsınız, bu cürə qəzalı evə gəlib baxış keçirdirsiniz. Ancaq icra hakimiyyətinin nümayəndəsi, valla Allah and olsun, gəlmədi. Biz özü burada 20 ildən çox yaşayırıq. Amma elə bil ki, bizim babamız, bizim nənəmiz elə burada qalıbdır. Elə, çünki 1800-ci ilin evidir. Çox pis gündədir, qırışasızdır hər şey. Bu təmir eləməyə heç ədəti yoxdur. Çünki burada vurulsan, buradan qonşu qışqırır ki, divarım uçur. Mümkün deyil, hər gün başımıza daş düşür. İmkanımız yoxdur, arası gedir kirada qalaq. Çünki atam ki, təzicə rəhmətə gedib, mən, anam, bacım oxuyur, bir də qardaşım. Buradan su axır hər yerdən. Başımıza elə bil ki, hər il mən bura qırışırıb vururam, xeyri yoxdur, yanında qalır. Elə bil ki, belə vəziyyətdə yaşamaq mümkün deyil də. Hər gün təhlük gəlir. Balkondan keçirsən, naçıpıçıq keçirsən ki, heç nə sirkələnməsin, qonşular oradan qışqırmasın. 60 ildir mən bu küçədə yaşayıram, Zivər bəy, Əhməd bəy, köhnə Qubanov deyəlim. Bir damcı qar yağsa, buradan bir adam sağ çıxmayacaq. Səhər burada İraq olsun, Allah qorusun, bir hadisə olsa kim cavab verəcək? Fövqəladə məktub göndərib, bir mənə yox, bütün bu məhlənin millətdəki evi boşaldın. Hara boşaldıq evi? Sakinlərin qorxunc kabusuna çevrilən binanın aqibətini bu ərazinin icarədarından soruşduq. Zamanında burada daha bir göydələn ucaltmaq arzusunda olan tikinti şirkətinin nümayəndəsi qaranlıq qalan məqamlara aydınlıq gətirdi. İlkin olaraq bizim layihəmiz hər binanın hündürlüyü 22 mərtəbədən ibarət idi. Sonra layihənin təsdiqi zamanı müvafiq obyektiv və subyektiv səbəblərə görə sərəncam, yəni tikintiyə icazə verildi 14 mərtəbəli binalar üçün. 2 dənə 14 mərtəbəli binadır. Bir dənə bina hazırda gördüyünüz tikili binadır. Digər binada bu sakinlər yaşayan yerin, yəni ki, ərazidə tikilməsi nəzərdə tutulmuş binadır. Və biz bu birinci binanı, belə deyək də, tikintisini yekunlaşdırdıq və tikinti gedən zamanı bu son illər ərzində şəhər salma qanunvericiliyində dəyişikliklər baş verdi və bugünkü belə deyək də, mövcud qanunvericiliyin tələblərinə görə bu həminki ərazidə, söküntüyə məruz qalacağı ərazidə 7 mərtəbədən çox, hündürlüyü 7 mərtəbədən artıq olan binanın tikintisinə icazə verilmir. Və biz müvafiq olaraq, yəni ki, bu sakinlər müraciət elədi və yəni biz də o icra hakimiyyətinin sərəncamının icrasını həyata keçirmək məqsədi ilə sakinlərlə görüşdük və burada hazırda 46 ailə, belə deyək də, qeydiyyatdadır. Əlbəttə ki, 46-sı da yaşamır burada. Ancaq faktik olaraq 46 subyekt var, köçürülməklə tutulmuş. Və onlardan təxmini 40 ailə, 41 ailə bizlə görüşə gəldi. Yəni görüşdük, 5 ailə ümumiyyətcə, 5 mülkiyyət sahibi, belə deyək də, ailə deməsə, 5 mülkiyyət sahibi ümumiyyətcə görüşə gəlmədi. Ancaq 41 ailə ilə biz görüşdük və o 41 ailənin içində, deməli, təxminən aşağı-yuxarı 35 ailənin təklifi, yəni ki, bu ərazini
kompensasiya alıp tərk etmək üçün tələbi bugünkü reallıqdan qat-qat yuxarıdır. Misal üçün bir ailəni mən nümunə gətirəyim. 13 kvadrat yeri var. 13 kvadrat yeri bölüb öz 3 oğlunun arasında və bir özü ata. Deməli 13 kvadratın mülkiyyətçisi bugün 4 ailədir. Və tələbin və mülkiyyətçinin tələbi ondan ibarətdir ki, mənim burada 4 ailə var qeydiyyatda. Faktiki bir ailə ancaq özü valideyn yaşayır. Biz burada bizim hər ailəyə belə deyək də 13 kvadrat yerimizin 4 dənə mənzilin dəyərini ödəyirəm. Və biz buranı tərk edirik. Yəni ki bu 13 kvadrata əgər biz yəni ki Bakı şəhərində və bu ətrafda mənzili də yəni ki bu ətrafda istəyirik. Yəni ki Bakının kənarında, Abşeron rayonu arasında istəmirik. Yəni ki burada ümumiyyətcə bir obyekt sahibi var, böyük obyekt var. O ümumiyyətcə deyir ki mən köçmək istəmirəm. Mən buranı icarəyə vermişəm. Mənim bu gün vəziyyətim köçmək istəmirəm. Əgər buradakı sakinlər, yəni ki bu onların sakinlərin çətin, ağır yaşayış şəraitinin nəzərə alsalar ki, bəli bu çətindir, bizə adekvat təkliflə irəli sürsələr, sözsüz ki, biz həminki sakinləri köçürüb və yenidən və hətta müvafiq icra hakimiyyəti orqanı bizə 7 mərtəbədən də artıq bina tikməsi lap gözəl olar. Ancaq ki, o olmasa da belə, yəni ki, adekvat təkliflə, yəni ki, adekvat təklif deyəndə ki, biz heç kəsə demirik ki, sən əmlakını bizə bağışla, çıx get kimi. Ancaq hər bir şeyin öz qiyməti var, dəyəri var. Yəni ki, həminki qiyməti tələb eləsə var, mən hesab edirəm ki, bu məsələ öz həllini tapar. İşıqlandırdığımız problemi Yasamal rayon icra hakimiyyətinə də ünvanladıq. Qurumdan bildirdilər ki, onlar məsələdən hal edilər. Bina onların balansında olmasa da Nazirlər Kabinetinə müvafiq məktubla müraciət olunub. Belə, bizim çəkib sizinlə bölüşəcəklərimiz bunlardır. 100 ildən çox yaşı olan bina sakinlərinin cavabsız qalan fəryadı idi bu, ya bəlkə də yerə göyə sığmayan, reallıqdan uzaq olan arzuları idi. Buna siz qərar verin. Bəlli olan yeganə bir məqam var. Onların taleyinin Allahın ümidinə qalması.